Azərbaycan Prezidenti İlham Əliyev avqustun 7-sində Beynəlxalq İdman Atıcılıq Federasiyasının Prezidenti Oligario Vasquez Ranyanı və baş katib Franz Schreiberi qəbul etdi. Oligario Vasquez Ranya 1-ci Avropa oyunlarının açılış mərasimində iştirakını məmnunluqla xatırlayaraq həmin oyunların yüksək səviyyədə təşkilinin və ümumilikdə ölkəmizdə gedən inkişaf proseslərinin insanların göstərdiyi dost münasibətlərinin onda dərin təsirat yaratdığını dedi. Beynəlxalq İdman Atıcılıq Federasiyasının Prezidenti dünyanın 90 ölkəsindən mindən çox idmançının iştirak etdiyi atıcılıq üzrə dünya kuboku yarışlarının da Qəbələdə ən müasir standartlar səviyyəsində təşkil olunduğunu və bu tədbirin idman sahəsində beynəlxalq əməkdaşlığın möhkəmləndirilməsi işinə töhfə verdiyini vurğuladı. Dövlətimizin başçısı müxtəlif beynəlxalq tədbirlərinin, o cümlədən dünya səviyyəli idman yarışlarının keçirilməsi üçün təkcə ölkəmizin paytaxtında deyil, regionlarda da müasir infrastrukturun yaradıldığını vurğuladı və bu baxımdan atıcılıq növləri üzrə dünya kuboku yarışlarının Qəbələ şəhərində keçirilməsinin önəmini qeyd etdi. Görüşdə Beynəlxalq İdman Atıcılıq Federasiyası ilə ölkəmizin müvafiq qurumları arasında əməkdaşlığın uğurlu inkişafından məmnunluq ifadə olundu.